Değerli izleyiciler, biz hal-hazırda Mincəsəv şəhərindəyik. Və Mincəsəv şəhərində bu hadisə ilə bağlı gəlmişik. Yəni, məlum bizim keçmiş icra başçısı Mübariz müəllim Ağayevin vaxtında həmən bu musiqi məktəbinin bu büyük belə deyək, təmirə getmişdi təmirin. Sadəcə olaraq, indiki halda bu təmiri nəyə görə təmirdi, o başa çömürüm. Təmir olmağına ehtiyac yox idi. Baxın, bu da bu bariz bir nümunəsi ki, mümkündə bələdiyyənin və yaxud da ki, icra hakimiyyətinin bu cürünə hoqqabazlığı təmir olunmuşdur. Sadəcə olaraq, bu indiki halda bunun ikinci dəfə təmir olunmasına nə ehtiyac var? Bu da birbaşa rüşvət və rüşvətə meyilli, eyni zamanda yeyinti məqsədi, başqa işinə daşımır. Ya burada büyük bir bələdiyyədir və yaxud da ki, icra hakimiyyətinin böyük bir mənada rolu var. Çıxsınlar, cavab versinlər.